Kafedə Bakı sakininin çantasından 7000 manat oğurlanıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsinə rayon ərazisindəki kafelərin birində Bakı şəhər sakini Mikayılovun çantasından 7000 manatının oğurlanması barədə müraciət daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakini Həsənov müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırma aparılır.